Şablonlar Word proqramında əvvəlcədən təyin olunmuş sənədlərdir, hansı ki siz şablonlardan istifadə etməklə cəld bir şəkildə yeni bir sənəd yarada bilərsiniz. Şablondan istifadə etmək üçün fayl vərəqinə gedərək burada yeni bölümündə olan şablonlardan birini seçmək lazımdır. Şablonlar office.com şablonları Şablonların bir hissəsi office.com şablonlarında yerləşir və bu şablonlar gördüyünüz kimi kalendarlar, biznes kartlar və yaxud da ki sertifikatlar, qəzet, jurnal, flyer və yaxud da ki diaqramlar, funksiyalar, cədvəllər, məktublar şəklində yadda saxlanılır. Office.com şablonları internetə qoşularaq şablonların axtarışını təşkil edir ki, məsələn, mən burada budget şablonunu seçdikdə hər hansı bir şablon seçmək istəyirəm və gördüyünüz kimi burada yalnız bir şablon vardır ki, bu şablonu seçdikdə də gördüyünüz kimi sağ hissədə bu şablonun görünüşünün daha böyüdülmüş versiyasını görmək mümkündür. Və mən yüklə əmrini seçdikdə artıq mənim şablonum yüklənmiş olur ki, görürsünüz ki, bu da şablonun hazır variantıdır ki, bu şablon üzərində də müxtəlif dəyişikliklər edərək özünüzə uyğun sənəd yarada bilərsiniz. Onu da qeyd edim ki, şablonlar yalnız ingilis dilində mövcuddur. Ona görə də siz Azərbaycan dilində hər hansı bir şablon axtarıb tapa bilməyəcəksiniz. Bundan başqa, digər şablon seçimləri də vardır ki, yenidən fayl vərəqindən yeni bölümünü seçərək, burada nümunə şablonlar seçimində hər hansı bir şablonu seçə bilərsiniz. Burada yerləşən şablonlar da bayaq sadaladığım kimi məktublar, qəzet, jurnal, sertifikatlar kimi hissələrə malikdirlər. Və mən hər hansı bir professional şəkildə hazırlanmış məktub axtardığımda bir məktub seçəcəm. Və hər bir şablonun üzərinə gəldikdə görürsünüz ki, sağ hissədə şablonun böyüdülmüş versiyası görünür. Bu məktub tam mən istədiyim kimidir və artıq bu məktubu seçdikdən sonra yarat seçimini basmaqla mən şablonumu yaratmış oluram. Və gördüyünüz kimi mənim hazır məktub şəklində olan şablonum yaradılmış oldu. Burada da siz adınızı, şirkətin adını və ünvanı qeyd edə bilərsiniz. Mənim Microsoft hesabında olan adım Günel olduğuna görə avtomatik olaraq bu adı Word proqramı daxil etmiş olur. Və siz eyni zamanda bu adı da dəyişdirərək yeni bir ad qoya bilərsiniz. Məsələn, Ayla adını seçməklə gördüyünüz kimi adı dəyişmiş oldu. Bu adı başqa üsulla da dəyişə bilərsiniz. Hansı ki, fayl vərəqində yerləşən seçimlər menyusunda gördüyünüz kimi mənim istifadəçi adım bayaq günəliydi, ona görə də avtomatik olaraq bu ad dəyişmiş oldu və Ayla seçimini seçdikdə OK düyməsini basdıqdan sonra artıq istifadəçi adımı Ayla kimi qeyd etdi. Bundan başqa siz şirkət adını və şirkət ünvanını da yazaraq məktubunuzu tam hazır hala gətirə bilərsiniz. Bu dərsimizdə sizə mövcud şablonlardan istifadə edilməsi üsullarını və şablonlar üzərində edilən dəyişiklikləri necə baş verdiyini göstərdim.